klorit turşusunun hansı kimyel tavsiyelerini bilirik? Buyurun kızım. Gelmeyelim. İki tane kova götürürük. Bir kovaya amonyak rakulu, diğer kovaya ise klorit turşusunu veririk. Sen de həmin gedən reaksiyanın təmini yazırsan. Bədələriklə göründüyü kimi məhlullardan heç bir məhlullardan heç bir əsər eləmək qalmadı. Aksu ilə əlavə olundu. Deməli, çevir. Yoldaşınız bu reaksiyanı apardı kolbada. Naşatır spirtin üzerine hidrogen klorid töktü ve buradan iki qabın çəkisi de vaxt üstü ilə doldu. Maddelerden əsər alanı kalmadı. Aydındır. Yaxşı. Sonra biz evde duzu necə təyin edək ki, zavodda bunu yodluyublar yoxsa yox? Bu nə ilə bilərik? Yəni biz bilirik ki, yodlu duzun orqanizmə xeyri var. Səbəblərini bilirik, hamı bilir. Amma biz nə bilək, zavodda o yodludur yoxsa yox? Kim gəl bayınlaşır? Buyur bizim. Biz bilirik ki, evdə işlətdiyimiz duzu zavodda yodlaşdırırlar. Bəs biz necə müəyyən edək ki, evdə işlətdiyimiz duzu həqiqətən də zavodda yodlaşdırırlar. Bu üçün biz nişasta məhlulunda istifadə edirik. Və duz məhlulu, duzun üzərində nişasta məhlulunu əlavə edirik. Yuxarı qaldır yoldaşlarında görsün ki, o duz idi. Gördüyümüz kimi bu duz göyərmişdir və buradan biz belə müəyyən edə bilərik ki, bu zavodda yodlaşdırılmışdır. Sonra isə digər kolbadakı duzun üzərinə də nişasta məhlulunu əlavə edirik. Və görürük ki, burada hiçbir proses baş vermədi və duz məhlulu göyərmədi. Deməli bu, burada da belə müəyyən edə bilərik ki, bu duz gördən götürülmüş, yodlaşdırılmamış xam duzdur. Əyləşin. Aydın oldu. Deməli yoldaşınız iki korba götürdü və bu korbanın birində zavodda yodlaşdırılmış duzuydu, digər isə xam duzuydu. Yoldaşınızın dediyi kimi, gördən götürülmüş xam duz. Bunu biz nə ilə aydınlaşdırdıq ki, biz İşlətdiyimiz duz yodludur, onun üzərinə nişasta məhlulu tökdük. Və nişasta məhlulu tökdükdə göyərdi, adi duz, xam duz isə rəng dəyişikliyi baş vermədi. Yaxşı, sonra kimin sözü var? İndi isə qruplar, ev tapşırığı, testlər verilir sizə. Testləri həll eləməyə çalışırıq. Tam testi həll eləməyə çalışırıq. Yəni, vaxtımız var. Bəyatdan apardığımız təcrübələrdə də və bildiyiniz ev tapşırığında da aydın oldu. Yollaşınıza yağ safhasında deyiləmişdə. Hansı birləşmələrdə bu klorid qazalmıdır?
Deməli, Karim Permandan adım üzərinə gələndə hidrogen klor. Bu təkcə o deyil. Deməli, laboratoriyada biz klor lazım nədən alırıq? Ciddi baxımdır. Yəni, bu həm də sizin ev tapışlığınızı. Biz istənilən oksidləşdiricilər və bu oksidləşdiricilər çoxdur. Və həmin oksidləşdiriciləri götürürük. Karim Permandana, Karim Mangana, Bertoleduzu və s. Deməli, bunların hər birinin üzərinə hidrogen klorid gələndə laboratoriyada nə alınır? Klor və başqa birləşmələr. Yoldaşınız bunu həm də nədə göstərdi? Reaksiya ilə də göstərdi, təcrübə ilə də gördük ki, klor qazının alınması. Aydındır. Deməli, birinci testimizin cavabı nə idi? Karim permanganat. Yəni, siz buradakı istənilən oksidləşdiricidən istifadə edə bilərdiniz. İkinci də, halogenlərin ümumi elektron formulu. Halogenlər heç hansı qrupda yerləşir? Kim deyək? De görüm. 7-ci A qrupunda. 7-ci A qrupunda yerləşsə onun elektron quruluşu necə olar? NS2, NS3, NS5. Və yaxud mən yazıb göstərdim. Və burada deməli olar neçə valenti göstərir? Maksimum 7 valenti. Lakin klordan başqa. Klor 7 valenti göstərə bilir. Üçüncü sual var. Baxırsınız üçüncü sual. Elektron, valent elektronların orbitallarına paylanması. Burada hansı səhvdir, hansı düzdür? Özünüz üçün aydınlaşdırın və işarələyiniz. Sonra klor qazı haqqında deyilənlərdən nə səhvdir? Gəlin aydınlaşdıraq. Oxu görün qızım, 4-cü, 5-ci sual. Klor qazı haqqında deyilənlərdən hansı səhvdir? A. Havada ağırdır. B. Su ilə reaksiyaya girir. C. Kəskin yiyilidir. D. Kürdlə reaksiyaya girmir. Y. Zəhərlidir. Yaxşı. Xlor su ilə qarışanda hansı reaksiya gedir? Kim deyər o reaksiyanı? Xlor su ilə qarışdıqda hansı kimi reaksiya gedir? Gəl görürüm. Deməli, xlor su ilə qarışdıqda kimi reaksiya gedir? Bir çox qazlar su ilə qarışa bilər. Bir deyək. Lakin bu qazların su ilə qarışdığı heç də kimi reaksiya deyil. Amma xlorun su ilə qarışdığı kimi reaksiyadır. Gəl görürüm. Xlor suya qarışdıqda nə alınır? Xlorlu su. Xlorlu su hansı xassiyyə malikdir? Ağardıcı. Və oksidləşdirici. Cəlu. Testdə əgər yarımçıq nə qalsa evdə işləyib gətirirsiniz. Yəni bu həm də bizim ev tapışırımız olacaq. Yaxşı, burada güclü oksidləşdirici hansı idi? Bunun adı nədir? Hidroklorid duzu. Deməli, bir də aydınlaşdıraq. Xloru, adi xloru, sumqayıtda masadır duzundan, sumqayıtda klor aldıqdan sonra həmin xloru suya qatdıqda orada alınır iki turşunun qarışığı, xlorid və hipoklorid duzu. Bunlar ikisi bir yerdə sizin gördüyünüz xlorlu sudur. Evdə, məişətdə işlənən ağardıcı kimi, dezinfeksiya edici kimi işlətdiyimiz xlorlu sudur. Rəngi ağardır. Və nə üçün o mikrobları öldürür? Həm də müəyyən dezinfeksiya edici olmaqla yanaşı mikrobları öldürmək üçün istifadə edirlər. Buna səbəb nədir? Yoldaşınız burada yazıb. Hipoklorid turşusu adi şəraitdə parçalanır. Nəyə parçalanır? Klorid turşusuna bir də ki, atomar oksigenə. Atomar oksigen güclü dağıdıcı və oksidləşdirici xassiyyəyə malikdir. Buna görə də həmin oksigeni, əgər biz rəng ifatların üzərində döksək, o rənglə reaksiyaya girir və rəngsiz riyəmələ gətirir və oksigen qazı aydır. Əgər mikrobların üzərində döksək, mikrobları məhv edir. Aydınlıq keçərlər. Yaxşı, sonra kimin sözü var? Test aid. 6-cı sual. Kim oxuyar? Oxu, qızım. 6-cı sual. Hansı reaksiyalarda H-klor reduksiya edicidir? Birincidə H-klor üstəgəl manqan 12, ikincidə H-klor plus F2, üçüncüdə isə H-klor üstəgəl sink. Bunu mənə özünüz daha asan müəyyənləşdirərsiniz. Əgər hidrogen klorid reaksiyaya girdiyi maddə güclü oksidləşdiricidirsə, deməli orada reduksiya edici. Əgər karim permanganatla ya florla reaksiyaya girirsə, həmin reaksiyalarda deməli nədir? Klor, H-klor özünü reduksiya edici. H-klor və sink gələndə deməli... Yox, orada sink özü reduksiya edicidir. Metallar güclü reduksiya edicilərdir, amma flor da oksidləşdiricidir, əyləş. Və yaxud mənim burada yazdığım maddələrində hamısı nələr idi? Güclü oksidləşdiricilər idi. 7-ci sual, kim oxuyur? Buyur, Orhan.
Hansı reaksiyaya getirir? Bəli, hansı reaksiyaya getirir? Qlofan özü bayaqlar təcrübədə də göstərdi və göstərdi ki, sink H2O-la reaksiyaya getirdikdə H2 qazanır. Düzdür. Buradan nə çıxır? Aktivlik sırasında hansı metal hidrogenlə əvvəldə durursa, həmin metal hidrogeni sıxışdırıb çıxaracaq. Hansı metallar hidrogenlə sonra dayanıbsa, adi məsələdə çıxara bilməyəcək. Orada nədir? Gümüşlə H2O-nun reaksiyası. Yaza bilərsən onu, gəl yaz görüm. Deməli, bu iki reaksiyanı yaz və mübarizə ilə. Gümüş hidrogeni çıxara bilər, yoxsa klor bromini çıxara bilər. Gəlin bu iki reaksiyanı müqayisə edəyik. Sağa sola bərabərləşdir. Altdakı reaksiya gedə bilərmi? Gedə bilməz. Deməli, bir də nəzər yetirin bura. Siz halogenlərin sıxışdırma sırasını bilirdiniz. Hər biri özündən gələn, sonra gələnin təliyi çıxarır birləşmələrdir. Burada biz klor götürmüşük. Klor deməli nədir? Bəli, aktivdir. Əgər sıralamanı biz yazsaq, yoldaşımız göstərdi. Deməli, flor, klor, brom, sonra gəlir yox. Flor bütün halogenləri, özündən sonra gələnləri birləşmələrin içərisindən sıxışdırıb çıxarır. Burada bizim birləşməmiz nədir? Hidrogen flor, bromi. Və flor bromu itəliyib çıxarır. Əgər biz burada götürsəydik, H-brom müqayisə üçün deyək. Üstə gələk, yol. Yod harada durur? Sıralamada yod harada deyandır. Ən axırda deyandır ona görə yod zəifdir və onun broma gücü çatır. Deməli, bu reaksiya getməyəcək. Aydındır. Altdakı məsələ isə biraz da daha mürəkkəb məsələdir. Burada artıq metalların hidrogeni sıxışdırmaması nəzərdə bulunur. Siz aktivlik sırasında bilirsiniz ki, hidrogendən sonra hansı metallar dayanır? Qiymətli və pasiv metallar. Mis, civə, gümüş, qızıl və platin. Platin, sonra isə qızıl. Ən axırda qızıl dayanır. Qızıl elə ona görə qiymətlidir ki, ən pasiv metaldır. Lakin bunlar hidrogeni itəliyib çıxara bilir. Aydındır. Elə bu reaksiyadan da görünür ki, gümüş hidrogeni çıxara bilmir. Keç əylə çox. Yaxşı. Testimizin qalanını da evdə yazacaqsınız. İndi isə qiymətləndirmə. Hər bir qrup əvvəlcə siz özünüz bir-birinizi qiymətləndirin, sonra isə mən qiymətləyirim. Buyurun. Kim istəyir? Birinci bu. Qiymətləndir. Mən Yusuf Məhmədə deyir və Zik Orucun komandasına 5 xal deyirəm. Hər ikisinə. Əyləş. Sonra buyur. Mən də Orucun məlifdək. Ərzət atıb var qrupuna isə 4 il. Mən yox da, sən qrupun adından danışsan, yoxsa öz adından? Yox, qrupun adından. Əyləş. Buyurun. Bizim qrup Yusuf Məhmədə deyir və 5, mən deyir qrupun adından deyir. Əyləş. Yəni, mən də insafsızlıq eləməyim, hər biriniz fəallıq göstərdiniz və hər birinizə 5 balman qiymətləndir. Çox sağ olun, uşaq. Yaxşı, el tapşıqlarını axıracaq, yerinə getirirsiniz, sonra testləri mənə qaytaracaqsınız. Sağ olun.